Xilafət bu əsrin başlanğıcından etibarən rəsmi olaraq ləğv edilmiş və o gündən bu yana başqa heç bir yerə də köçürülməmişdir. Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin iki bayrağı, qılıncı və köynəyi ilə birlikdə digər müqəddəs əmanətlər İstanbuldadır. Nəticə etibarilə bu mənəvi ünvanı qoruyan yeganə şəhər İstanbuldur. Dolayısıyla Hazreti Mehdi aleyhisselamın da buradan çıxması gözlənilir. Doğrusunu Allah bilir. Peygamberimiz sallallahu aleyhi ve sellemden rivayet edilen hadislerden ve Bediüzzaman Said Nursi'nin izahlarından da Hazreti Mehdi aleyhisselamın darvinizm, materializm ve ateizm kimi Kur'an ahlakına karşı mübarizə aparan dinsiz ve deccali felsefeleri fikri yolla məğlub edeceği yerin İstanbul olduğu məlum olur. Uzaq diyarlardaki əskərləri Hazreti Mehdi aleyhisselama beyyat edecek, zülmü ve zalimleri engelleyecek, ölkələr düzələcək, Cənab-ı Haqq ona Həzrəti Mehdi əleyhissalama İstanbulu fəth etdirəcəkdir. Allah Konstantiniyyəni, İstanbulu çox sevdiyi dostlarının əli ilə fəth edəcək. Onlardan xəstəliyi və üzüntünü götürəcəkdir. Həzrəti Mehdiyə Məkkədə beyyət ediləcəyi də olur. Hazreti Mehdi'nin Məkkədə olacağı dövr Quran əxlaqının dünyaya hakim olması baxımından əhəmiyyətli dövr olacaqdır. Müslümanların öndə gələnlərinin bütün müslümanlar adına sevgilərini göstərmələri onun Məkkədə olduğu dövrdə baş verəcəkdir. Məkkə dövrü Hazreti Mehdi'nin mübarizəsinin son dövrünə rast gələcəkdir. Bediüzzaman Səid Nursi Hazreti Mehdi'nin bu dövrünü siyaset ve seltenet dövrü olarak adlandırmıştır. Müslümanlar için menevi değeri çok yüksek olan müqəddəs yer olduğu için Allah iman edenlerin Hz. Mehdi aleyhisselama beyyat edecekleri yer olarak Mekke şehrini seçmiştir. Doğrusunu Allah bilir. Bu mövzudaki hadislerden bazıları bu şekilde. Resulullah sallallahu aleyhi ve sellem böyle buyurmuştur. Hazreti Mehdi Medine'den büyük bir şehirden çıkacak ve Mekke'ye gelecek. İnsanlar onu öz aralarından tanıyıp ortaya çıkaracak ve o istemediği halde rükun ve megam arasında ona beyyat edecekler. Hazreti Mehdi Mekke'de Peygamberimiz sallallahu aleyhi ve sellemin bayrağı, köyneyi, kılıncı, işaretleri, nuru ve güzel ifadesiyle gece vakti çıkacak. Mekke halkından bir grup onu Hazreti Mehdi Aleyhisselam'ı istememesine bakmayarak olduğu yerden çıkarar, Hacer-i Esved ile İbrahim megamı arasında ona Hazreti Mehdi Aleyhisselam'a beyyat ederler. Hazreti Mehdi'nin Qüds dövrü. Hazreti Mehdi Mekke'de olduğu bu dövrden sonra Qüds'te de uzun müddet iqame edecektir. Qüds'də Hazreti Süleyman'ın məscidini yeniden inşa etdirəcək, Hristiyanlara İncillə, Musevilərə Tövratın əsliylə, Müslümanlara isə Kur'an əxlaqına görə davranacaqdır. Hazreti Mehdi aleyhisselam Beytül Maqdisə, yəni Qüds'ə gələr və millət onun əhli beytindən gələnlərlə uzun müddət yaşayar. Hazreti Mehdi müminlerle birlikte Beytül Maqdis'te, Qüds'te süb namazı kılarken nüzul eden, dünyaya inen Hazreti İsa aleyhisselamı təqdim edecek ve Hazreti İsa ellerini onun Hazreti Mehdi'nin çiğnine koyarak namazın qaməti, yani fərz namazı kılmak için oxunan azan, namaza başlamak için işaret senin için getirildi. Ona göre sen kıldır diyecek ve nihayet Hazreti Mehdi aleyhisselam, Hazreti İsa aleyhisselam ve müminlere imam olarak namazı kıldıracak.